bazar adlandırma. Bazar sizsiz ki, bir dənə biz olmasa... Son vaxtlar televiziya kanallarında qalmaqallara tez-tez rast gəlirik. Çoxsaylı şikayətlərə baxmayaraq geniş tamaşaçı kütləsi yenə verilişlərdə arzu olunmaz səhnələrlə üzləşmək məcburiyyətində qalır. Sən deyəsən geçən, hə? Məsələ ilə əlaqədar Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Nizami Cəfərovun münasibətini öyrəndik. Televiziyada aparıcı ilə müğənninin, ya iki müğənninin, ya deyək ki, tamaşaçılarla televiziyada demək, adətən şov xarakterli verilişlər çox olur televiziyalarımızda. Belə qarşılıqlı ittihamlar, qarşı durmalar, etik baxımdan qəbul olması mümkün olmayan hadisələr baş verir. Mən deməzdim ki, bunlar çoxdur. Amma heç olmasa ayda, iki ayda, üç ayda bir dəfə də baş verirsə, bu olmaz. Hər halda mən düşünürəm ki, bu halları aradan qaldırmağın bir xüsusiyyəti televiziyalarımızda peşəkarlığın artırılmasıdır. Teleradio şurasında əlbəttə bu məsələlər vaxtaşırı müzakirə olunur və müzakirə də olunmalıdır. Amma mənim fikrimcə, hər bir televiziyanın özü elə bir mühit yaratmalıdır ki, orada həmin televiziyanın veriliş siyasəti təhlil olunsun, verilişləri müzakirə olunsun, hətta təsadüfən ortaya çıxan qüsurlar müzakirə olunsun. Televiziyanın özünü cəzalandırma, özünü yoxlama, özünü redaktiv eləmə imkanı olsun. Media üzrə ekspert Zeynal Məmmədli isə hesab edir ki, çağırılan qonağı efirə uyğunlaşdırmaq lazımdır. Ona xəbərdarlıq olunmalıdır ki, hansı halda səsi kəsilə bilər. Azərbaycan televiziya efirində jurnalistin etik mədəniyyəti baxımından, təkcə jurnalistin yox, təkcə jurnalistlər deyil, ümumiyyətlə, ən müxtəlif aparıcılar, çıxışçılar, hətta ora dəvət olunanların etik mədəniyyəti baxımından çox təəssüf ki, vaxtaşırı qanqaraldıcı məqamlara rastlaşır. Amma bunun qarşısını almaq, birinci, təbii ki, çağırılan qonaq, orada çalışan jurnalistlə bağlı, bununla bağlı məlumatlar, bilgilər verilməlidir. Efirə də uyğunlaşdırmaq lazımdır, tanış eləmək lazımdır. Bax, kamera belə baxanda, bax, bu işlək kameradır, sən dönəndə falan. Yəni, bu, çox təəssüf ki, bax, bu studiya çağırılanlarla, ünsiyyət, hətta jurnalistlərin özü ilə ünsiyyət, onları o atmosferə alışdırma bizdə aşağı səviyyədir. Bunlar da o dediyim cüzi pozuntuların qarşısını almaqda çox kömək edir. İnsanların bax, hansı davranışı var, hansı zövqləri var. Əgər sən verilişi, dramaturji toqquşmaları hesabına, fikir çəkişmələri hesabına maraqlandırmaq istəyirsənsə, onda sən əvvəlcədən bax, onlara deməlisən ki, sənin danışığında hər hansı plan tipli şey olsa, sənin mikrofonunda səsin kəsiləcəkdir və ümumiyyətlə biz səni efirə bundan sonra dəvət eləməyəcəyik. Çünki bu tamaşaçı bizə yox, tamaşaçılara saygısızlıqdır ilk növbədə. Televiziyalarda efir mədəniyyətinin olub-olmaması ilə bağlı Bakı sakinlərinin də münasibətini öyrəndik. İndi insanların əksəriyyəti əsəbidir, əsəblərini sakitləşdirə bilmir, cilovlaya bilmir. İndi olanda olur, ancaq var. Etik qaydalara riayət eləmək var. Demək deyil ki, elə hər şey etik qaydalara uyğun deyil. Promo efirdir, çıxır, orada ki, nə gəlir söz, onu saxlamır, deyir. Amma sinzur olsa, hər halda elə olmaz. Müəyyən yaş həddinə görə bu böyük bir problemdir məncə. Yəni, televizordan söhüş öyrənmək çox belə etik qayd deyil. Yəni, yox. Qorunmuş. Space-də gördük. Bağışlayın. Mətanət Əsədova öz tərbiyəsini göstərdi. Onu çəkdilər, promo efirə göstərdilər televizorda. Sizcə bu düzgündür? Yox. Sorğuda iştirak edən respondentlərin məsələnin həll olunması ilə bağlı fikirləri müxtəlifdir. Ancaq yekdil fikir odur ki, efirdə belə halların yaşanması sadəcə olaraq qəbul edilməzdir.